2018-ci ildə Naxçıvan əlahiddə Ümumqoşun ordusu tərəfindən həyata keçirilmiş günlük qələbəsindən 5 il ötür. Uğurlu əməliyyat nəticəsində strateji əhəmiyyətə malik Şərur rayonunun günlük kəndi Ağbulaq yüksəkliyi, Qızılqaya dağı, Qaraqaya dağı azad olunub. Dərələyəz mahalının Arpa kəndi isə Azərbaycan ordusunun nəzarəti altına keçib. Bu zəfər eyni zamanda böyük zəfərə gedən yolda əsas addım hesab edilir. Ermənistan silahlı qüvvələri illərdir işğal altında saxladığı Günnüt kəndi və strateji yüksəkliklərdən yaxın kəndlərdəki mülki əhalini atəş altında saxlayırdı. Cavabları gecikmirdi, amma səbr də sonsuz deyildi. Düşmənin 1992-ci ildə işğal etdiyi ərazilər geri qaytarılmalı idi. 5 oktyabr 2010-cu ildə silahlı qüvvələrin ali baş komandanı Naxçıvanın əlahiddə Ümumqoşun ordusuna Günnüt kəndinin azad olunması tapşırığını verdi. Böyük əməliyyat üçün hazır başlanıldı. Başına gələcəklərdən xəbərsiz düşmən isə təxribatlarına davam edirdi. Naxçıvan ordusu böyük qüvvəyə malikdir və düşmənin istənilən təxribatının qarşısını ala bilər və eyni zamanda uğurlu əks hücum əməliyyatı keçirə bilər. Keçirdi də. Düşməni ansız bir gecədə tutdu. Əməliyyat planı bir neçə mərhələli idi. Üçüncü mövqə istiqamətində mövqələnmişdik. Əks həmləyə keçmədən bir neçə gün əvvəl əlahiddə Ümumqoşun ordunun xüsusi təyinatlı bölmələri ərazinin kəşfiyyatını apardı. Birinci mərhələ ərazilərin müşahidə olunması, mövcud ərazilərdə olan düşmən qüvvələrinin sayı, tərkibi və onların fəaliyyətlərin izlənməsi, onlar haqqında bütün kəşfiyyat məlumatlarının əldə olunması idi. İkinci mərhələ mövcud, ərazidə mövcud olan hakim yüksəklilərə sızma əməliyyatının yerinə yetirilməsi idi. Üçüncü fəaliyyət orada tam tərtiblənmə və sağ və sol bölmələr tərəfindən həmin xəttin bərpa olunmasından ibarət idi. Düşmən demək olar ki, ağına gəlmirdi ki, biz bu yağışlı havalardan istifadə edərək düşmən arasına sızacaq. Əməliyyatın bir öncəki günü düşmən artıq duyuq düşürdü. Düşmən amansız ərazi minalı idi. Xüsusi təyinatlı qüvvələr istehkamçıların köməyi ilə əraziləri təmizləyərək hərəkət edirdi. Ağla gəlməyən yollardan keçir, addım-addım düşmənin üzərinə doğru irəliyirdi. Əməliyyat çətin idi, çünki düşmən əsas strateji yüksəkliklərdə mövqələnmişdi. Nəhayət o gün, 2018-ci ilin mayın 20-si, gecə saat təxminən 12-1 radələrində bizim xüsusi bölmələr tərəfindən tapşırıqlar aldıq və müəyyən istiqamətlər üzrə düşmən təxribatının qarşısını aldıq. Sızma əməliyyatının ayın 20-si yerinə yetirməyə başladı. Sızma əməliyyatı bölmələrimiz tərəfindən uğurlu yerinə yetirildi. Hər kəs torpaqlarımızın işğaldan azad olunması naminə üzərinə düşən vəzifəni və əlindən gələni etdi. Yoruz Laşın Xankəndi marşrutu ən əsas onların hərbi yüklərinin daşınması üçün iri çaplı artilleri mərmiləri və digər sursatların daşınması üçün istifadə etdikləri marşrutdur. Həmin marşrutlar bizim bölmələr tərəfindən nəzarət götürüldü və bununla da biz düşmənin bütün fəaliyyətlərini, həmin marşrut üzərində olan bütün fəaliyyətlərini nəzarətə götürdük. Düşmən məğlubiyyəti qəbul etmək istəmir, itirdiklərini qaytarmaq üçün təxribata əl atırdı. Həmin əks hücumlar hamısı uğursuz oldu, çünki orada bütün iştirak edən xüsusi təyinatlar tam yüksək hazırlıqlı hərbi qulluqçulardan ibarət idi. Mübarizə bugün də davam edir. Bəzi postlarımız var ki, demək olar ki, düşmənlə 200 metr, 100 metr, 50 metr məsafədədir. Tarixən bizim xalqımıza verdiyi zülümlərə görə qisas hissi var. Bölmələrimiz düşmənin gözünün içində baxa-baxa, gözlərinə baxa-baxa layiqincə xidmətlərini davam etdirirlər. Elə həmin qisas hissi idi ki, Günnüt qələbəsindən sonra da alovlandı və vətən müharibəsinə uzandı. Hərbi hissəmizin şəxsiyyəti böyük döyüş təcrübəsi topladılar və həmin əməliyyatda iştirak eləmiş şəxsiyyətin vətən müharibəsindəki iştirakı digərlərinə nisbətən daha effektiv şəkildə özünü göstərdi.
Ermənilər artıq ikinci dəfə idi ki, Azərbaycan ordusunun gücünü görür, nə istədiyini anlayırdı. Aprel döyüşləri ilə başlayıb günlük qələbəsi ilə davam edən yolun sonunda isə bizi Qarabağ zəfəri gözləyirdi. İndi həm Naxçıvanda, həm Şərqi Zəngəzurda, həm də Qarabağda azad etdiyimiz strateji mövqelər düşmənin hər bir təxribatına layiqli cavaba imkan verir.